Gəncədə jurnalist olması barədə saxta sənəd hazırlayaraq karantin qaydalarını pozmağa çalışan şəxs saxlanılıb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları şəhər ərazisinə xüsusi karantin rejimi ilə əlaqədar xidmət apararkən Kəlbəcər rayon sakini Elnur Almamədovun şəhər ərazisinə daxil olması barədə xüsusi icazəsinin olub-olmamasını yoxlayan zaman o lider press az MMC-də işlədiyini bildirib. Üzərində gəzdirdiyi həmin müəssisənin xidməti vəsiqəsini polis əməkdaşlarına təqdim etdikdə isə onun saxta sənəd olduğu müəyyən edilib. Elnur Almamədov ərazi üzrə polis idarəsinə gətirilib və ilkin dindirilmə zamanı o həmin vəsiqəni özü hazırladığını etiraf edib. Saxlanılan şəxs ifadəsinə xüsusi karantin rejiminin qaydalarını pozmaq və şəhər ərazisinə sərbəst şəkildə daxil olmaq üçün bu yola əl atdığını bildirib. Faktla bağlı araşdırmalar davam etdirilir. Həvəslə düzəltdim, gördüm nəsə belə həvəs eləmişdim. Düzəltdim, gördüm, yəni yaxşı bir şey alınır. Orijinala oxşayan bir şey olur. Sonra üzlük tapdım, yapışdırdım ona, dedim ki, şey, yəni hələsə gedəndə keçə bilərəm. Yəni polislərdən keçmək üçün. O üstündə götürdüm, gəldim, polis saxladı, təqdim elədim, onlar da aşkar elədilər ki, saxladı, dəvət elədilər bura gəldim.